Peyğəmbərin Əbu Hüreyrə bin Mötərizə arası hədisi var, onu deyim sizə, maraqlı hədisdir. Deyir, Əbu Hüreyrə 5 şeyin qədrini qabaq bilə ha. Dinlədi. Deyir, Əbu Hüreyrə bir cavanlıqdır. Cavanlığın qədrin qocalmamış bil. Qocalanan bir xətrinə deməyək. Hər halda cavanlar qocalacaqsınız. Hamımız qocalacaq. Cavanlığın qədrini bilin. Bu enerji var ha. O qocalandı o qədər də olmur. Bu bir. İki, sağlamlığınızın qədrini bilin. Üç, imkanlılar, sərvətlilər deyir, imkanlı vaxtı qədrini bil. Birdən kasıblayarsan, pulu Allahın yolunda xərcləyə bilmərsin. İmkanının qədrini bil, xərclə Allahın yolunda. Bir də gördüm, bir anda müflüssə, heç nəyin yoxdur. Bəladı da gəldi, hər şeyin əlindən çıxdı, vaxtında. 4. Boş vaxtlarınızın qədrini bilin. O, bəzi cavanlar, hərdən mən baxıram, təmkə tövsiyə edirəm, görürəm, boş vaxtı çoxdur, deyirəm, mütaliəvi çoxaldı. Mənəviyyatın üzərində düş, qəzalarını qıl. O vaxt bir də qayıtmaz ki. 5-ci buyurdu nə? Həyatınızın qədrini ölməmişdən əlavə. Bu həyat bir dəfə verilir.